Ağdam rayonunun İmamqulubəyli kəndində 2 mərtəbəli ev yanıb. Hadisə kənd sakini Natiq Osmanoğlu Mirzəyevə məxsus tikilidə qeydə alınıb. Şahidlərin bildirdiyinə görə yanğın zamanı evdə heç kim olmayıb. Hadisə yerinə Ağdam rayonu yanğından mühafizə hissəsinin 2 yanğın söndürən maşını gəlib və alovun qarşısını alıblar. Alov söndürülsə də evdəki əşyalar yanıb. Hadisənin baş vermə səbəbi araşdırılır.